Allah Dədə Ələsgərə sazın sözün zirvəsində dayanan böyük ustada rəhmət eləsin. Qarşıdan Dədə Ələsgərin möhtəşəm 200 illik yubiley ili gəlir. Yubiley ilin mübarək olsun Dədə Ələsgər. Və inanırıq ki, Dədə Ələsgərin bu möhtəşəm 200 illik yubiley ilinə həm dövlət səviyyəsində, həm saz, söz, sənət adamları arasında, incəsənət adamları arasında bir diqqət olacaqdır inşallah. Biz buna inanırıq. Və bizlər də Qərbi Azərbaycan İctimai Birliyi olaraq, İctimai Birliyinin mədəniyyət şöbəsi olaraq çalışırıq ki, sosial şəbəkədə öz paylaşımlarımızda ustad yaradıcılığından, Dədə Ələsgərin yaradıcılığından nümunələri diqqətimizə çatdıraq. Və bu mənada növbəti bir şiirini sizlərin diqqətinizə çatdırmaq istəyirəm, dəyərli dinləyicilər, əziz elillər. Dədə Ələsgər yazır ki, gözəllər sultanı, mələklər şahı, alagöz cananım getmə, amandır. Dərdindən xəstəyəm, çəkirəm ahı, təbibim, doğmanım, getmə, amandır. Cəmalın göyçəkdir bayram ayından, bəh, bəh, bəh. Fikirə baxın şiirdə, gözəlliyə qiymət verməyə baxın ustadda. Cəmalın göyçəkdir bayram ayından. Adətən görmüşük ki, gözəlliyi, göyçəkliyi hansısa bir gözələ, hansısa bir canlıya, hansısa bir gözəl mənzərəyə aid eləmək olar. Amma Dədə Ələsgər təqvimi, hansı təqvimdir, hansı aydır, hansı bayramda bu qədər göyçəyi səviyyədir, bu qədər gözəlləşdirir, tərənnüm edir. Gəlin, mart ayına diqqət edək. Doğru bayram ərəfəsi, doğrudan da bu ay nə qədər gözəldir, bu bayram nə qədər gözəldir. Torpaq canlanır, təbiət canlanır, yer, göy, ağaçlar, hər şey gözəlləşir. Bayram ayının özünün gözəlliyi, Noruz bayramının özünün şirinliyi. Bütün bax bunları Dədə Ələsgər belə göyçək hesab edir və yazır ki, cəmalın göyçəkdir bayram ayından, görən doymaz qamətindən boyundan, layiq deyil qurban kəsim qoyundan, sənə qurban canım, getmə qamandır. Mən sənə neylədim ey günəgərdən, kəsmə məhəbbəti gələr əsgərdən, günahkar qulunam salma nəzərdən, kərəmli sultanım, getmə qamandır. Ala göz cananım, getmə, getmə qamandır. Allah Dədə Ələsgərə rəhmət eləsin, ruhu şad olsun.